Ulularımız, ata-babalarımız aləm məhək daşıdır deyiblər. Məhək daşı qızılın, gümüşün saflığını, xalisliyini ölçdüyü kimi, ailə də cəmiyyətin paklığının mizan tərəzisidir. Son dövrlərdə sevgi, məhəbbət məfhumları tez-tez işlənilir. Müasir ailələrimiz ailə qurarkən daha çox sevgiyə əsaslanmağa üstünlük verir. Ailə üzvləri arasında yalnız etibar olmalıdır. Dahi şairimiz Nizami Gəncənin bir gözəl bir rübayəsi var. Dedim aramızda etibar olsun, tam bizim eşqimiz bərqərar olsun. Dedim arzun nədir? Dedim vüsalın. Dedim xoş arzudur, dilim var olsun. Statistika göstərir ki, boşanmaya təsadüf edilən ailələrin çoxu məhz sevgi əsasında qurulanlardır. Mütəxəssislərin fikrincə, boşanmanın əsas səbəblərindən biri də maddi imkansızlıqdır. Müasir gənclər bəzən boşanmaya adi hal kimi baxır, xırda narazılıqları ayrılmaya qədər gətirib çıxarırlar və son dövrlər boşanmaların sayı xeyli artıb. Biz tanış olandan sonra 3 ay yaxından getdik, gəldik, gəzişdik, onun xəsiyyətinə öyrəndim. O məndən yaşdan çox yaşlı idi. Yaşlı deyəndə bir 10 yaş aramızda fərq var idi, böyük idi yaşdan. 3 aydan sonra belədir ki, toysuz, zadsız qoşuldum, çıxdım, getdim. Zaksa çox gec düşdük, qızımız olandan sonra Zaksa düşdük, adını, familiyasını verdi. İl yarım bir yerdə yaşadıq, o hərbiçi idi. Sonra da heç bir mənası olmayaraq, heç bir mən başa düşmədən, qızımın yaşı tamam olmadan çıxdı, getdi. Bəs görəsən illərlə bir-birinə sadiq dost, əsl ömürgün yoldaşı olan ailələrin möhkəmliyinə səbəb nədir? Biz bir-birimizi severək ailə həyatı qurmuşuq. 33 ildir dediyiniz kimi də ailəliyik. 3 evladımız var, 3 gəlinim var, 6 nəvəm var. Əlbəttə, mənim cavanlığımda da çox əziyyətlər çəkmişəm. Ancaq nə əziyyətlər olur olsun, nə tər olur olsun, gərək ailəni qoruyub saxlayasan. Hər bir şey anadan asılıdır. Ana necə həyat yoldaşına hörmət qoyursa, evladı da, gəlin də o cür ataya hörmət qoymalıdır. Əgər ailədə ki, ana o birisi yola çəkirsə ki, yox, sən deyəndirlə, sən orada hökmranlığını elə, onda o ailə gəlsin əsl heç bir vaxtı təlim-tərbiyə ala bilməz. Məhəmməd Peyğəmbər evlənməyən kəs mənim ümmətimdən deyil deyirdi. Allah Taala'nın qadağa qoymadığı şeylərin içərisində ən çox xoşuna gəlməyəni də boşanmadır. Və bu barədə Quranın Ən-Nisa qadın surəsində belə buyrulur. Əgər bir qadın öz ərinin qaba rəftarından, yaxud ondan üz çevirməsindən qorxarsa, onların öz aralarında bir növ barışıb düzəlişmələrindən ər-arvada heç bir günah gəlməz. Çünki barışmaq daha xeyirlidir. Xalidə Babayeva, Milyoni Seyidzadə, Xəbər Plus. Mehribanlık saadettir, mehribanlık saadettir, saadeti yaşadalım.